Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 21 avqust 2004-cü il tarixli fərmanı ilə Azərbaycanın bütün müəssisələrində dərslərin 15 sentyabrdan başlanması qərarı alınmış, beləliklə həmin gün bilik günü elan edilmişdir. Tarix boyu elmə, biliyə yiyələnmək və onu tədris etmək şərəfli iş hesab olunub. İslama görə ilm öyrənmək Allaha ibadət qədər əhəmiyyətlidir. Bu haqda Məhəmməd Peyğəmbərimiz Əleyhissalam və onun bir çox sahələrinin səhalələrinin hikmətli sözləri və hədisləri vardır. İslam tarixində ən şərəfli yeri olan dərin bilik və ağız sahibi Həzrəti Əli müəllimə dəyər verərkən mənə bir hərf öyrədənin köləsi olaram demişdi. Xalqımız elmi, biliyi yüksək qiymətləndirmiş, öz övladlarının savadlanması üçün əlindən gələn səyi əsirgəməmişdir. Azərbaycan elminin tarixində Nəsrəddin Tusi, Bəhmənyar, Abbasqulu Ağa Bakıxanov, Mirzə Kazım bəy, Yusif Məmmədəliyev və başqa yüzlərlə alim və filosoflar olmuşdur ki, onlar dünya elminin inkişafına öz töhfələrini vermişlər.